tarzı da yani çok toylar da olur yani. Allah canını sağ eləsin, Allah əsir eləməsin ondan o kadar. Yemin özü de yaxşı meyxana deyən qardaşımızdır. Yani həm tamata da həm meyxana deyəndir. Bilal Məhəmmədin adına meyxana deyək qardaşımızdır. Göz qabağında oturmayın, qarağa çəkiləyində. İnşallah. Məhəmmədin adına toy nişan gedir. Demek olar ki Ahmet de mehman gelir. Koya gelenler olur şadıman gelir.
göz atıyla. Emin ceden de gedir süratıyla. Emin ceden de gedir süratıyla. İlgar amma patologu 97. İlgar amma patologu 97. Elimde olan bu imşan nedir? Söz deyirəm indi qəzəl xan nedir? Başım nedir ya emin 90 nedir? Bizə saçanlar qanuna qalqan gedir. Bizə saçanlar qanuna qalqan gedir. Mədin adına toy nişan gedir. Şair gərək şeyin nağıllı olsun. Şair gərək şeyin nağıllı olsun. Bir balanza həm də qıfıllı olsun. Ağzı da biraz da qıfıllı olsun. Başa salınçı ağıllı olsun. Bu dəqiqə gördüsçü burada qan gedir. Görəcəksin su yerinə qan gedir. Əməli qaraq, əməli qaraqlar demə. Sözdə tutmuşam evi oxşar demə. Ön sözümdən demişəm təkrar demə. Ülkə səndə ikinci nöqsan gedir. Ülkə səndə ikinci nöqsan gedir. Doya gələnlər olur şad iman gedir. Ən yadında dursat çörəyimi yemişdin. Qan sözü yox, qaltan sözünü demişdin. Qoy bunu mən eyliyim, elan gedir. Qoy bunu mən eyliyim, elan gedir. Mənim adıma toy nişan gedir. Mən damaram mənim maraqlarımla. Zərrə də qaçmıram sınaqlarımla. Səh çıxır qəsəbə uşaqlarımla. Səh çıxır qəsəbə uşaqlarımla. Amma cümlə boyumuza şampan gedir. Amma cümlə boyumuza şampan gedir. Emin söz deyəndə də tələsməyir. Emin söz deyəndə də tələsməyir. Rəqibi kim olursa olsun əsməyir. Bıçaq çıxır amma ağzı kəsməyir. Biz tərəfdə həməndə qalxan gedir. Biz tərəfdə həməndə qalxan gedir. Məhəmmədinin adına toymuşan gedir. Səbəbli ağzadan sonra ağladı. Dünya məni bu yıxıb ayaqladı. Ay Ramin İlqar bunu bağladı. Ramin sən İlqar bunu bağladı. Üye bunu nəfəsinə, buna karofka indi kardan gedir. Buna karofka indi kardan gedir. Sən özündən fərziyə uydurursan. Güya gəlib qafiyə zat durursan. Cəmata yalandan sən ol vurursan. Bir də gördüm ki bu il, bir də gördüm ki İlqar qurban gedir. Bir də gördüm ki İlqar qurban gedir. Məhəmmədin adına toy nişan gedir. Düşman eləyərəm, əlmə küşübü indi meydan eləyərəm. Ramilə səni mən qurban eləyərəm. Səni Ramilə mən qurban eləyərəm. Adım vermişəm indi elan gedir. Adım vermişəm indi elan gedir. Ey Məhəmmədin adına toy nişan gedir. Toya gələnlər olur şadiman gedir. Bir dənə gözəl sevib onu yar denən. Mən demirəm ki amma təkrar denən. Yaxşı qəzəl xansan sözüm var denən. Bu meydan gedir, bu da şeytan gedir. Bu meydan gedir, bu da şeytan gedir. Məhəmmədin adına toy nişan gedir. Mən deyirəm səliqə səhman nədir? Mən deyirəm səliqə səhman nədir? Mənim əlimdədir bu dövran nədir? Mənim əlimdədir bu dövran nədir? Cinnədir ayəmin bu şeytan gedir. Cinnədir ayəmin bu şeytan nədir? Sənin adın ayəstə telman gedir. Sənin adın ayəstə telman gedir. Asan sözlü məylə, əl sözlü məninə üzbə üz deyirsən. Sözlü məninə üzbə üz deyirsən. Başa düşürəm neysə təmiz deyirsən. Ayəstə telmanım onu düz deyirsən. İlqar mənim yanımda çurvan gedir. İlqar mənim yanımda çurvan gedir. Hala gedir sənə cəhəm. Məylə deyib yazıb bir obraz götür. Meyxanda yox get əlim və əsaz götür. Bunun adı aşıq əhlüman gedir. Bunun adı aşıq əhlüman gedir. Mən demirəm bu həyatda leş olsan. Ya bir orcunan ya da ki beş olsan. Aşıq əhlüman kimi bir kişi olsan. Onun adında həmşə dastan gedir. Onun dilində həmşə dastan gedir. Ağdamlıdır qoy ağdam sonra ağlasın. Birə çalın İlqar bunu bağlasın. Boynumu mən vurmuşam böhtan gedir. Boynumu mən vurmuşam böhtan gedir. Qadına gözə toy nişan gedir. Meyxananı diyan zaman yumanma.
çok sağ olun, Allah hoşbəxt eləsin. Çok sağ olun, o zaman da olun. Naraz qalmalısınız, sigortası. Çok sağ olun, inşallah. Yaxşılar, salamlarına nəzərdə çatdırım ki, inşallah sabah YouTube'da bakarsınız buna. İnşallah. Çok sağ olun. Çok sağ olun, teşekkür ederim.